İndi istərdim ki, şeirə bir söz verəm. Şeir, buyurun. Maraqlı söhbətdir. Çox sağ olun, təşəkkür edirəm. Deməli, təbii ki, söhbət atadan getdi burada. Ata mövzusuna toxundu burada. Ata, evlad. Bəli, ata, evlad sevgisi. Təbii ki, mən istəyərdim ki, ata evladına atalığını eləsin, sevgi özü yaranacaq. Düzdür. Əsas məsələ atanın evladla maraqlanması və ona öz sevgisini göstərməsidir. Fərq eləmir, səhər gedir, axşam gəlir, səhər gedir, gecə yarısı gəlir, fərq eləmir. Ata evə gəldi, evladlarla, ailə ilə maraqlanmalıdır. Bu bir mənalı şəkildə belədir. Və xoşbəxt o evladdır ki, atanın qədrini ata olmamışdan qabaq bilir. Mən özümü bu evladlardan hesab edirəm. Ki, atamın qədrini ata olmamışdan qabaqda bilmişəm və bu gün də bilirəm, sonuna qədər də bu belə olacaq, fikrim dəyişməyəcək. Çox gözəl. Ata haqqında mən 3 bənd şeir demək istəyirəm. Buyurun. Mənə sözlərinlə tək bəs edərsən. Mənim üçün hər zaman dünya qədərsən. Allaha çox şükür bizimləsən sən, arxamda bir dağsan, dayaqsan ata. Yolunda canımı istə verərəm. Yatanda, duranda səni görərəm. Düşündüm olmasa mən nə edərəm? Səsinlə, kölgənlə bəsimsən ata. Deyirəm tərtəmiz üst başım olsun. Yanımda bir neçə sirdaşım olsun. Yaşlarım bir əsr düz yaşım olsun. Yenə də ömrümə gərəksən ata. Mən bütün atalara can sağlığı arzu edirəm və daim evladlarının üstündə olsunlar. Mən bunu istəyirəm. Teşekkür ederim. Teşekkür Çok sağ olun. Hüseyin müəllim, elə sakit durma orada. Bəli, yox. Hala sakit durursun. Sen bilirsən ki, mən suallardan vereceğim. Hə? Canlı ifa. Nə olsun? Buyurun. Boş. Buyurun. Oxuyaq. Rəhman müəllim dedi. Məni Düzdür. bir daha. Buyurun. Sen müəllimə bir qənimət kimi düşüb, yəni ki, hər deyəndə tapırsan ki, onu qulaq asa biləsən. Bir gün çox sağ olun ki, mənlə bir yerdə, onunla bir yerdə mənə dəvət eləmişsiniz. Çünki biz oxusun bir feyzab olalım. Bəli, buyurun. Bir də mənim xahişim. Как много девушек хороших, как много ласковых имен, но лишь одно из них тревожит, унося покой и сон. И ты влюблен, любовь нечаянно нагрянет, когда ее совсем не ждешь. И хмурый вечер сразу станет удивительно хорош, и ты поешь.